Salam, kanalıma xoş gəlmisiniz. Biz bu gündən tarix dərslərinə başlayırıq. İlk mövzumuz olacaq səfəvi-osmanlı müharibələri birinci mərhələsindən danışacağam. Əvvəlcə baxaq görək birinci mərhələ. Nəçə illər davam edir? Birinci mərhələ 1514, yəni Çaldıran döyüşü ilə başlayır. 1555-ə qədər amma siz çünə qədər olan vaxtı əhatə edir. Xanadran döyüşü 1514-cü ildə baş vermiş bir döyüşdür. Bu döyüşdə nəyər baş verib, onun haqqında danışın. Burada bu döyüş Səfəvi ilə Səfəvilərlə, Səfəvi və Osmanlı arasında olmuş bir döyüşdür. Səfəvilər ilə Osmanlılar arasında olmuşdur. Bəs kim qazanıb, kim məğlub olur? bu döyüş zamanı səfəvi dövləti məğlub olmuş osmanlar qalib gəlmişdir. Bəs gəlin görək nəyə görə osmanlar qalıb. Deməli, e, dedik ki, səfəvilər osmanlar arasında olub. Səfəvilər burada məğlub olub, osmanlar qalib gəlib. Osmanlar nəyə görə qalib gəldi? Çünki osmanlar odlu silahdan istifadə etmişdi. Odlu silah Onun əsərlərində istifadə etdikləri üçün Osmanlı dövləti qalib gəlir. Burada 1-ci İsmayilla Sultan Səlim arasında olmuşdu. 1-ci İsmayil Şəfəvilərdən, Sultan Səlim isə Osmanlı dövlətindən. Sultan Səlim həmin döyüşdə Təbrizi tutmuşdur. Təbrizi tutsa da ancaq orada möhkəmlənə bilməmişdi. Hətta o geri qaydanda Təbriz sənətçilərini də özüylə Hər aparmışdı. İstanbul'a aparmışdı. Pisnaya görə geri qayıtdı. Geri qayıtmasının səbəbləri nələr idi? Əskərlər narazılıq eləyirdi, həm də ki, Qızılbaşların yeni hücum təhlükəsindən ehtiyat eləyirdi. Buna görə də geri qayıtmışdı. Çaldıran döyüşündə ə, şah birinci İsmail ə, bundan sonra Osmanlıya qarşı döyüşə girə bilmədi. Ancaq onlar hələ də sülh müqaviləsi imzalamam, imzalamamışdılar. Ona görə döyüşə gedə bilərdilər. E, deməli, sülh müqaviləsi imzalamamışdılar. Bu səhifədirəm. Ist e, burada bundan sonra hakimiyyətə artıq neçənci ildir? Artıq 1524-cü il Şah 1-ci Təhmasib gəlir hakimiyyətə ninci təhmis hakimətə gəlir hakimiyyət illəri 1524 1576 1524 1576 deməli bundan hakimiyyət illəri olur. Belə. Qəris çap birinci təhsis hansı işləri görür? O şah İsmailin böyük oğluydu. Yaşı az idi. 10 yaşı var idi. 10 yaş. 10 yaşı var idi. Buna görə də təbii ki, az yaşı olanda ölkədə nə baş verir? Feodal pərakəndərlik olur, müharibələr olur. Və daha sonra o qiyamları yatırır. Daxili çəkişmələri son qoyur. Və höşvəziri təyin edir. Hətta vəziri kim idi? Onu da bura qeyd edək. Vəzir. Vəzir isə Qazi Cahan Qazmi. Cəhan. Qəzvin isə 10 bəzri idi. Keçəsə indi vahid mərkəzləşdirilmiş Azərbaycan dövlətinin yaradılması. Bu haqqda burada isyanlar baş verir, Şimal-Şaqlar dövlətinin son qoyulur, Azərbaycan birləşdirilir. Bu haqqda indi danışacağam. Baxaq, səhifələr sinək. Biz bilirik ki, Şahrux Shirvanşahlar dövlətinin sonuncu Shirvanşahı olmuşdur. Onun hakimiyyət illəri 1535-1538. Və 1538-də də Shirvanşahlar dövləti suqut eliyib. Shirvanşahlar dövləti ən uzun ömürlü feodal dövlət olmuşdur yan görünənlər baş verib. Şahrux hakimiyyətə gələndə o təcrübəsiz idi. Onun təcrübəsizliyi nəticəsində ayanların özbaşılığı artır, özbaşınalığı artır. Şahrux ıı, və bu zaman səhaddən aracılıq yaranır. Şirvanda üstünlər baş verir. Bu qarşılıqlıqdan isə Kim istifadə edir hakimiyyətdə olan birinci təhmisib. Birinci təhmisib o qarşılıqlıqdan istifadə edir. Gən görək nə işlər görür. 1-ci təhmisib 1538-ci ildə Qurbanov 1538-ci ildə 1-ci təhmisib qardaşı Əlqaz Mirzəni Şirvana qoşunla göndərdi. Kimi? Əlqaz Mirzəni. Əlqaz Mirzəni göndərdi hara? dan yəni, ox çəkib bunu da yazaq. Şirvana göndərdi. Şirvana göndərdi. E, bu belə getdi Şirvana alqatsmırsa. Ninədi, orada layk da Buğurqalasının müəssisəsi uzandığı üçün özü də Şirvana gəlir birinci dəfə məslim. Top atəşləri ilə Buğurqalasının və Şirvanşahların xəzinəsini ələ keçirirlər. Şirvanşah Şahrukhu isə Təbrizə aparıb edam etdirirlər. 1500 88-ci ildə Şahrux da edam edilir və Beləklə də can görək nə baş verir? Edam edilir. 1-ci Təhmasib Şirvanın yenidən zəhf zəfət edir. Şirvan şahlar dövləti süqut edir. 1-ci Təhmasib Əlqas Mirzəni Şirvana ilk Pəylərbəy təyin edir. Əm, Biz dedik ki, ən uzun ömürlü fədil dövlət olmuşdur Səfəvilər dövləti. Lakin biraz sonra Əlqəs Mirzə özü Səfəvilərə qarşı qiyam edir. Əslində səfəvili idi də, amma sonra səfəvilərə qarşı qiyam edir. Gəlin görək hansı qiyamı edir, baxaq bir dənə ona. Deməli, 1547-ci ildə baş verir bu qiyam. 1547-ci ildə Əlqəs Mirzə Şirvanda qiyam edir. Alqas Mirzə özünü müstəqil şah elan edir, amma birinci dəfə hansı piyamı yatırır. Alqas Mirzə isə qaçır hara? İstanbula. Alqas Mirzə isə İstanbula qaçır. 1548. Alqas Mirzə Sultan Süleymanın Azərbaycanın 3-cü yəşindədir. Sultan Süleyman qanununu Azərbaycan üzərindən keçəcək. 3-cü yürüş nə zaman olmuşdur? 1548-ci ildə. Bunu sxem şəklində keçəcəm. 1548-ci ildə Sultan Süleyman qanunun Azərbaycanı yürüşi olmuşdur. Eyni zamanda qeyd edim ki, Sultan Süleyman qanununun hakimiyyət illəri 1520-1566 olubdur. Həmin illər ərzində Azərbaycanı yürüş eləyib tam 4 dəfə. Bu barədə də ətraflı məlumat gələn dəfə verəcəm. E, dedik ki, Alqas Mirzə də həmin 3-cü yuruşda iştirak eləmişdi. E, bu yuruşda Alqas Mirzə səfəvilərin tərəfindən əsir alınır və edam olunur. 1548-də edam olunur. Bundan əvvəl kimdir deyək bizə edam olunur? Şahruh, Şahruh yadımıza salaq. 1538-də Şahruh edam olunmuşdu. E, bunu da qeyd etdik. Dedik Alqas Mirzə 1548 də 1548-də edam olunur. 38, 48 niyə də saxlaya bilərik. 1551-ci ilin səhmi Şəki hakimliyi üzərinə hücum açır və Ərəştə düşərgə salır. Şəki hakimi Dərviş Məhəmməd Xan idi. Həmin vaxtlar birinci təmasib Neynir, birinci təmasib şey, Şəkiyə hücum eləyir. Baxaq görək nə olur hücum. Birinci təhmasib hücum edir Şəkiyə şəhriyə hücum eləyir. Bəs bunun səbəbləri nə idi? 2 dənə səbəb qeyd edəcəm Şəkir cuma haqqında. Şirvan hadisələri olanda 1538-ci ildə, yəni hansı ki Alqas Şahrukh da dörsə edam olunmuşdu. Bu zaman Məhəmməd Şirvanşahları müdafiə eləyirdi. Axı səbəblərlə Şirvanşahlar arasında olmuşdu. Amma Məhəmməd Şirvanşahlar müdafiə eləyirdi. Məhəmməd kim idi? Həmin bu 1-ci təhmasibin hücum etdiyi şəkhinin hakimi Məhəmməd idi. Dərviş Məhəmməd xan idi. 2-ci səbəb odur ki, Əlqas Mürzəq qyamı vaxtı 1547-ci il bəyəq qeyd etdik, hansı ki, o 3-cü e, yox, hansı ki, bin səhmasib qyamı yatırmışdı və Əlqas Mürzədə İstanbula qaçmışdı. Əlqəs Mirzə Qiyamın vaxtı Dərviş Məhəmməd Əlqəsi müdafiə edirdi. Yəni onun hər dəfəsində fikir verirsiniz, birinci təhmasibin rəqibini müdafiə eləməyinə görə o da gedir şəkkiyə hücum eləyir. Yəni belə baxanda haqlı hücumuydu bu. 1551-ci ildə isə birinci təhmasib yürüş eləndən sonra şəki hakimliyində belə də xətəkə son qoyuldu. Və beləliklə bütün Azərbaycan, bütün Azərbaycan vahid dövlət şəklində birləşdirildi. Azərbaycan vahid dövlət şəklində birləşdirilir. Azərbaycan. Birləşmir. Aha. Azərbaycan nə oldu? Vahid dövlət şəklində birləşdirildi. Biz tarixdə 4 dənə dövlətin Azərbaycanın vahid şəkildə birləşdirməsini öyrənəcəyik, öylənmişik. Hansıdır bu dövlətlər bəs? Bu dövlətlər hansıdır? Sadilər dövlətidir, səfəvilər dövlətidir, eldənizlər, salalı və biz hazırda səfəvilər dövlətindən danışdıq. Səfəvilər dövlətinin hakimiyyətindən hakimiyyət yox. Ə, i̇llərini bir dənə xatırlayaq. 1501-ci 1501 ildə yaranmışdır səfəvilər dövləti və 1736-cı ildə suqut etmişdi. Və belə nisbətən də tarix dərslərindən ilk videomuzun sonuna gəldik. Gələn dərsimiz Sultan Süleyman qanunun Azərbaycanı yürüş olacaq. 4 dənə yürüş olubtu. Haqqında mən sizə aydın məlumat verəcəm. Sağ olun. Gələn dərslərimizdə görüşənədək.